İlkin Əhmədovun uğurlarını kimin gözü götürmədi? Arxamca danışırlar, amma üzümə çıxıb deyən yoxdur, qorxurlar. Zaur Əmiraslanovu toylardan didərgin saldılar. İnisiyyə toylar məlum. Yaxşı, nəqmişəm, üzünə sözü demişəm, bir adama salam vermirdi. Həmkarlarını evlərinə buraxmayan müğənnilər. Sonra evdən hədə naməlum bir əşyalar çıxır. Öz ailəm, özüm. Mən buraxmıram ki, gəlsin. Sabah, səhər-səhər.